Hər vaxtınız xeyir. Real intervyu efirdədir. Bu gün Azərbaycan prezidenti İlham Əliyevin seçkilərdən növbəti dəfə qalib gəlməsindən 3 il ötür. Dövlət başçısı 17 illik fəaliyyəti dövründə Azərbaycanın milli maraqlarını hər zaman ön sıralarda tutub, ölkəmizin siyasi, sosial inkişafını beynəlxalq platformalarda təbliğ edib. Amma biz indi prezidentin son 3 ildəki fəaliyyətindən danışacağıq. 2018-ci il aprelin 11-də seçkilərdə qalib gəldikdən sonra həyata keçirdiyi ilk iç islahatlarla bağlı oldu. Ardınca beynəlxalq platformalarda tarixi Azərbaycan torpaqlarının geri qaytarılması üçün sözün əsl mənasında mücadilə etdi. Nəhayət 30 illik həsrətdən sonra vətən müharibəsində əldə olunan qələbə ilə adını qəlib sərkərdə kimi tarixə yazdırdı. Bütün bu məsələləri millət vəkili Fazil Mustafa ilə birlikdə müzakirə edəcəyik. Hoş gördük Fazil müəllim. Fəzil müəllim, elə başdan istəyirəm danışaq biz. 2018-ci ildən ilk prezident seç seçiləndən sonra ilk işi də islahatlarla bağlı oldu prezidentimizin. Ümumiyyətlə bu islahatlarla bağlı nələr dəyişdi ölkədə? Çünki bu islahatlar bilirik ki, bir sıra sahələri əhatə elədi. Ümumiyyətlə Azərbaycan kimi bir dövlətdə birinci nömrəli məsələl müstəqillik əldə edəndən sonra təhlükəsizliyin təmin olunması, cəmiyyətin rifah çində yaşamasının gerçəkləşməsi və demokratiyanın inşafı istiqamətində müstəqilliyi möhkəmləndirmə modelini nəzərdə tuturdu və ölkə prezidenti əslində bu üç istiqamətdə də paralel olaraq Azərbaycan cəmiyyətinin inşafını təmin etmək üçün 2003-cü ildə prezident seçiləndən sonra çoxşaxəli fəaliyyət göstərdi və 2018-ci ildə isə tamamilə başqa bir yeni bir dövrə qədəm qoydu bu həm hüquqi bənada prezidentlik institutunun daha da möhkəmlənməsi, müddətinin uzadılması, səlahiyyətlərinin genişləndirilməsi ilə xarakterizə olunurdu və çox zaman bunu başqa sferalarda çox dəqiq anlamaqda çətinlik çəkirdilər, amma bu həm də bir yeni dövrə hazırlıq prosesinin başlanğıcı idi. Bu nə idi? Türkiyə ilə Azərbaycanın təhlükəsizliyi ilə bağlı bizim bir boşluğumuz var idi. O boşluq xarici təhlükənin ə ciddi olması idi və torpaqların işğal altında olması hər an ölkənin müharibə riski altında olmasını ehtiva eləyirdi və istənilən vaxt bu işğalçılıq siyasətinə davam etdirməyə stimullaşdırılan bir düşmən var idi. Prezident beynəxalq arenada bunun zərərlişdirilməsi üçün böyük bir müqavimətləri dəf edərək müəyyən qərarların qəbul olunması, müəyyən təbliğatın aparılmasını öz komandası ilə təmin edirdi. Amma bu yetərli değildi. Müdafiə xərclərinə çıxfaət qədər vəsait ardıq ordu qruzunun ayrılığı, aprel döyüşlərində bu istiqamətdə Azərbaycan ilk dəfə buzu qırdı və ilk dəfə işğaldan azad olunmuş torpaqların kiçik bir parçasında olsa geri qaytara bildi və onun nümunəsində gələcək torpaqların azad olunması modelini necə təsəvvür etdiyini dünyaya tanıtdı, təbliğ etdi. Amma 18-ci ildə prezident seçkilərindən sonra e, ölkə e, prezidentin qarşısında iki mühüm vəzifə durdu. Bir təhlükəsizliklə bağlı həmin boşluğu ortadan qaldırmaq, e, yəni tamamilə torpaq işğal olunmuş əraziləri azad edərək yeni bir reallıqlar yaratmaq, ikinci isə ölkə daxilində e, demokratiyanın inşafına təkan verəcək, rifahın yüksəlməsinə səbəb ola biləcək islahatlar aparmaq. Və birinci islahatlardan başladı prezident, amma dig ikinci tərəfi də unutmadı. Diqqət eləyirsinizsə, aprel ayında 11-də prezident seçkilərindən sonra and içmə mərasimindən sonra ölkə prezidentinin verdiyi ilk fərman şəhid ailələrinə birdəfəlik müavinətin ödənilməsi barədə oldu. Bu demək idi ki, gələcəkdə torpaqların azad olunması prosesinə hazırlıq Birinci növbədə insana verilən dəyərdən başdır. O insan ki bu torpaq üçün şəhid olubdu. O insan ki sabahları onun adı digərlərini bir motivə edəcək ki onlar vətən savaşına qoşulsunlar. Bunun biz nəticəsini 44 günlük savaşda Hı -hı. gördük. Çünki o addımı şəhidə, qaziya verilən dəyəri insanlar səfərbərlik idarəetmələrinə axın edərək məhərbə başlayan kimi göstərdilər. Yəni mən şəhid olmağa hazıram, mən qəzi olmağa hazıram, tək torpağımız azad olsun. İkinci isə prezident birinci növbədə məhkəmə hüquq islahatları ilə bağlı aprel ayında ayrıca bir sərəncam verdi və onun əsasında da yenidən bu sahədə tamamilə nöqsanların ortadan qaldırılması istiqamətində islahatlar sənədinin hazırlanması müxtəlif qurumlara tövsiyə olundu. Bu olduqca vacib Hı -hı. amillərdən biri idi. Üçüncü isə ölkə prezidenti ə, biraz ölü görünən qurumları müəyyən dərəcədə Azərbaycan problemləri də daxil olmaqla aktivliyə gətirməyi bacardı. Bu nə idi? İslam əməkdaşlıq təşkilatı, təsəvvür edirəm, qoşulmama hərəkatı, ə, Türk Şurası, Birləşmiş Millətlər Təşkilatının özünün müəyyən məqamlarda aktiv bir rol alması məsələsinə təmin elərdi. Bu 3 ilin əsəndə o ə, nəticəsi məs beynəhətəcə daxildə torpaqların işğaldan azad olunmasını təmin etmək deyildi, həm də Azərbaycanın beynəxalq arenada vətqeini möhkəmləndirən və qurumları bu istiqamətdə Azərbaycana aktiv dəstək verməyə səfərbər edən bir siyasətin izlənməsi idi və bunu da İlham Əliyev bütün prosesləri doğru istiqamətdə apararaq təmin edə bildi. A. Deməli qeyd etdiyimiz kimi, e, prezidentin fəaliyyət istiqamətlərindən biri də beynəlxalq e, belə deyək də e, siyasətlə bağlı idi. E, biz bilirik ki, dövlət başçısı istər e, Valday forumunda, həm Münxen təhlükəsizlik konfransında e, və digər beynəlxalq təşkilat e, tədbirlərində Qarabağ mövzusunu həmişə qabartırdı. E, mənim üçün ümumiyyətlə maraqlıdır, e, necə düşünürsünüz? Həmin tədbirlərdə həm bir e, lider kimi səyanatlarının səsləndirməsi həm də Azərbaycanın nüfuzunu ümumiyyətlə e, necə qiymətləndirirsiniz? Birinci növbədə burada fərdi performansa diqqət eləmək lazımdır. Valday konfransında, Münhen konfransında e. prezidentimiz fərdi performansının nə qədər ə yetərli və yüksək düzeydə olduğunu göstərdi. Fərdi Ermənistan lideri ilə birinci axı ə, ə, əvvəlcə qədimdə, tarixin orta çağlarında nə idi? 2 çox vaxt qoşun yığılırdı, 2 sərkərdə döyüşürdü, sərkərdə məğlub ediləndən sonra qoşun çəkilib gedirdi, onun iddiaları təmin olunurdu. Təqribən elə prosesi biz modern dövrdə də təhə mədəni və demək yeni texnologiyanın imkan verdiyi platformada bir söz duali duelində müşahidə elədi. Prezidentin müxtəlif demək düşmən ölkənin təmsilçisi ilə o, o, o ringdə yaxud da söz duelində, o söz platformasında Ə, üstünlük təşkil etməsi Azərbaycan cəmiyyətini mənəvi cəhətdən müharibəyə daha çox hazırlamış B oldu və bu çıxışlar, bu şoğurlar, bu ə, demək ə, müəyyən yol göstərən istiqamətlər cəmiyyətdə ə, bir inamı bərpə elədi birinci növbədə. Çünki müharibə elə bir şeydir ki, təkcə silah-sursatla bunu aparmaq olmur, bunu birinci inamla aparmaq lazımdır. O proses onu təmin elədi. Digər tərəfdən Ölkə prezidentinin həm də bu 3 ili, eee, 3 ilin 1 ilini, eee, çox ciddi bir sınaq dövrü ilə üz-üzə qaldıq, pandemiya ilə üz-üzə qaldıq, bir də vətən müharibəsi, vətən müharibəsi həm də elə-belə təxminən 44 günlük savaştan ibarət deyildi, Tovuz hadisələri vardı ondan əvvəldə. Həni. Və Tovuz hadisələri bu prosesin sımma nöqtəsi idi. Əgər orada ermənilər hər hansı bir üstünlük götürə bilsəydilər, Bizim üçün 44 günlük savaşın da gerçəkləşməsində böyük bir problemlər yaşanacaqdı. Məs Tovuz hadisələrində ölkə prezidentinin səfərblik qabiliyyətini ortuya qoyması və cəmiyyəti düşmən işğalına qarşı, düşmənin yeni iştihasına qarşı bir müqavimətə səfərbər etməsi və düşməni yerində otutması tamamilə bir döyüş əhval-ruhiyyəsini dəyişmiş oldu və Azərbaycan 44 günlük savaşa məhz o platformada daha rahatlıqla gələ bildi. İnandı ki, artıq düşməni arxasında hansı qüvvə durmaqdan asılı olmayaraq sındırmaq, çökdürmək, məğlub etmək mümkündür. O baxımdan da mən hesab edirəm ki, istə vallaydan başlayarıq, istə Türkmənistanda Müstəqil Dövlətlər Birliyinin tədbirindən başlayaraq artıq bir hücumçu mövqeyini və həm də effektiv şəkildə düşmən üzərində o təkbətək -tək platformada başqalarının da müəyyən dərəcədə rəğbətini qazanaraq, başqalarını da inandıraraq, çünki orada Ermənistana dəstək verən ölkələri də inandırmaqdan çox şanslı idi. Və bir də Azərbaycanın özünün cəlbedici ölkə kimi maraqlarının Rusiya ilə münasibətlərdə daha doğru Ə, təmsil etməyi ə, bacardığına görə bu proses uğurla başa çaldı. Təsəvvür eləyin ki, Rusiyada o əhval-ruhiyyə var idi ki, Ermənistan bizə Azərbaycanla bir köynəyə yaxın ölkədir. Hə -hə. Bu ictimai rəydə oturmuş bu fikri prezidentin Rusiya auditoriyasında bir neçə ə, rus dilində çıxışı dəyişmiş oldu. Digər tərəfdən həmən platformalarda da göstərdi ki, Rusiya ilə ən normal münasibət qura biləcək partnyor ölkə Azərbaycandır. Və bir də ölkə prezidentinin bu 3 ildə ən böyük uğurlarından biri Türkiyə dövləti ilə Azərbaycanın maraqlarının tam şəkildə uzlaşması oldu. Və siz mən sizə bu ə, demək prezident seçildikdən sonra ölkə prezidentinin 19 demək 2018-ci ildə etdiyi ən böyük addımlardan biri bilirsiz nə idi? Bakıda 15 sentyabrda ə Qafqaz İslam ordusunun Azərbaycana gəlişinin 100 illiyini keçməyidir. Bu yalnız bir xatirə, yad etmə tədbiri değildi. Bu dünyaya Türk ordusu ilə Azərbaycan ordusunun 100 il bundan öncə birlikdə nə iş gördüyünü xatırlatmaqla yanaşı və birlikdə nə iş görəcəyinin xəbərdarlığını etmək idi. Bu həm böyük təziq qarşısında, deyək ki, qala bilərdin. Amma bunu prezident etm etməklə həm də Türkiyə ilə Azərbaycan münasibətlərinin maraqlarının tam uzlaşdığı bir məsələyə yekun vurdu. Və bu bizim 44 günlük savaşımızda həll edici amillərdən birinə çevrildi. Aha, düşünürsünüz ki, verdiyi mesajlarla həm də Azərbaycanın mövqeyini göstərdi. Yə albetdə bütövlükdə prezidentin bütün çalışmaları Azərbaycan mövqeyidir, amma indi məsələn 3 il bundan öncəki Məsələdə mən dediyim o boşluq məsələsində, yəni torpaq işğalından azad olunmuyubsa, mən ə, dövlətin başında oturan insanam, özüm həm rahat deyiləm, həm də ki, ə, bəzən oponentlərin də haqsız, mənasız iradələrinin qarşısında müəyyən məsələlərə cavab verməli oluram. Amma ə, bu 44 günlük savaşda Azərbaycan insanı gördü ki, bu torpağın azad olunmasını ən çox istəyən və buna ən çox hazırlaşan, hətta bəzən bunu deyirəm mən, bunu açıq deyirəm, Hı -hı. cəmiyyətdən də çox hazırlaşan, həm yeyib içməyində, tədbirində, e, gündəlik həyatında yaşamaqda davam eləyirdi. Amma biz gördük ki, o stressləri görəndən sonra anladıq ki, bu dövrdə ən çox bu işi istəyən və buna hazırlaşan müdafiə xərclərini artırmaqla hər il müxtəlif deyək ki ordu quruculluğuna diqqət yetirməklə müxtəlif noksanlar neqativ ə deyək ki, müəyyən proseslərin qarşısını almaqla bu müharibəyə qədərki dövrü uğurla apardı. Beynəlxalq arenada müəyyən dərəcədə təkcə dəstək qazanmadı, həm də bir sıra ölkələrin neytrallığını təmin etməklə bu olduqca vacib idi. Bir var, aktiv şəkildə Ermənistanı dəstəkləyirdilər. Bir də prezidentin şəxsiyyəti və prezidentin o tutduğu, izlədiyi platforma çoxsunu neytrallaşdırdı. Və buna görə də biz ki, həldiyimiz nəticə məhz bu 3 ildə daha sistemli və daha aktiv bir beynəxalq və ə, daxili siyasətdə aparılan atılan addımların yekunuydu və bunu da yekunnu hər halda biz bir qələbə qeyd etməklə görə bildik və xüsusilə də prezidentin işğaldan azad olunandan sonrakı o ə, bir insani ə, ə, duyğuların nə dərəcədə ə, bu vətən ə, tahli ilə bağlı məsələdə ə, bu ə, ə, ortaya qoyula biləcəyini göstərdi. O şad duyğusu hə. həqiqətən də Azərbaycan cəmiyyətinin içində ə, bir ə, ömür boyu unudulmayacaq bir duyğular idi. Onu necə ki ə, bu şəhidlər xiyabanında hə. verdiyi mesajlar hamımızı ə, həqiqətən də bir qürurlandırdı ki, biz artıq bir dövlət olaraq məğlubiyyət yaşamamağa ə demək layiq deyilik. Biz ancaq qalib olmalıyıq. Aha. Fəzil müəllim, bayaqdan qələbədən danışırıq. Ümumiyyətlə tarixə nəzər salsaq görərək ki, Azərbaycan xalqı əsrlər idi ki, az qala bu qələbə hissini yadından çıxartmışdır. Ümumiyyətlə indiki qələbəni, prezidentin fəaliyyətində hansı mərhələdə görürsüz? Baxın, mən sizə bir şey qeyd edeyim. Bax, mən Qafqazistan ordusunu elə-belə demədim. Azərbaycan Bəli. xalqı qələbəyə göz yaşı tökdüyü bir tarix olub min 1918-ci ildə Bakı işğaldan azad olulanda bu Azərbaycan taleyində bir dönüm nöqtəsidir. Çünki dövlətimiz paytaxtsız qalmış bir dövlətimiz paytaxta qovuşdu və müstəqilliyimizin ə, mövcudluğu artıq şübhə altından çıxdı. Ondan da tarix bir təkrar olundu. Demək 102 il sonra ə, Qarabağda Şuşa'nın azad olunması Azərbaycan insanı Göz yaşı tökdü. Göz yaşı tökdü. Sevinç göz yaşı tökdü. Və bunu yaşadan Məs e, bilirsiz, bir var ki, təbii ki, Azərbaycan ordusunun qəhrəmanlığı, şəhidlərimiz, qazilərimiz, analarımız, bu millətin bütün fərdləri bu qələbədə pay sahibidir. Amma bu qələbədə əsas pay sahibi ölkə prezidenti cənab İlham Əliyev idi. Nəyə görə? Çünki e, bir liderin bir var ki, baş komandan kimi, ahli baş komandan kimi əmr verəsən, prosesi aparasan, müharibəni udasan. Bu müharibə təkcə sahədə savaşılan müharibə deyildi. Bu müharibə diplomatiya Bə. sferasında aparılan. Bu diplomatiya sferasında onlarla oponenti sustura biləcək bir güc qabiliyyət ortuya qoymaq çox önəmli idi. Prezident İlham Əliyev bunu edə bildi. İkinci media bir düşmənçiliyi vardı Azərbaycanın qarşısında, bir informasiya blokadası vardı. O blokadanı hansızsa media quruluşlarının Azərbaycan'da olan köməyi ilə aşılmadı. Bu birbaşa təbii şahsın xidməti var. Amma birbaşa prezidentin özünün bu media məkanının qarşısına çıxaraq Azərbaycan problemini, Azərbaycanın haqlılıq davasını izah etməsi və qəbul etdirməsi, hətta səbrlə həmen media quruluşlarının xarici beynəlxalq media quruluşlarının o provokativ suallarını belə E, cəsarətlə və e, de, məntiqlə Bəli. cavablandırması prosesi bizim xeyrimizə dəyişməsinə böyük təkan verdi. İndi biz qalib gələndən sonra böyük bir axının qabağını aldı. Heç kim bizi haqsızlıqda suçlamır, amma böhtan ata bilirlər, hansısa bir e, informasiyanı təhrif edə bilirlər, amma bizi haqsızlıqda suçlaya bilmirlər, çünki ərazimizin azad olunması bizim haqqımız idi hüququq bizə verilibdi, müstəqil dövlət isə bizim suverenliyimiz var. Onu təmin edə bildi. O baxımdan mən hesab edirəm ki, bu qələbədə ən böyük payı olduğuna görə və bu tarixin bu dövrü də məhz Azərbaycan cəmiyyəti tərəfindən 18-ci ilin o tarixində unudulmayan o dövür kimi bu dövür həmişə ciddi şəkildə Azərbaycan cəmiyyətinin yaddaşında qalacaqdır və biz bundan sonrakı mərhələni məhz o plastar üzərindən addımlayaraq irəlləltməliyik və Qarabağı tam azad edərək tam olaraq bizim suverenliyimizə tabe olan bir demək bölgə olaraq görməyə gəlib çıxmalıyıq. Aha, qəzə müəllim, ümidlə Qara Bağa qaydış planı baxımından Azərbaycanın bağı nə gözləyir? İndi biz bərpa prosesindəyik. Də de bilirik ki, elə bərpa prosesinin də öncüllüyünü cənab prezident aparır və kifayət qədər də layihələri ortaya qoyur Bəli. və mən ən xoşuma gələn istiqamət odur ki, prezident söylədi ki, burada bütün cəmiyyətin potensialını səfərbər alıb istifadə etməli. Bu olmasa mümkün deyil. Bu da savaş kimi bir şeydir. Nəhsə bu savaşın növbəti mərhələsinin də başında Cənab prezident özü durur və bu istiqamətdə də istər diplomatiya, istər konkret mülki quruculuq məsələlərində, istə orada sərhədlərin demarkasiyası məsəsində böyük bir işlər görülür, yolların çəkilməsi və bir də burada ən önəmli məsələ, bu qayıdaşın ən önəmli məsələsi prezidentin bəlkə də mən tam məsuliyyətlə deyirəm, başqa ölkədə bu qədər cəsarətlə hələ işğaldan azad olunmuş ərazilərdə təhlükəsizliyə tam təminat olmadığı bir vaxtda özü də birinci vitse prezidentimiz hə. Mehriban xanım da ə, cəsarətlə o bölgələrə gedərək o qorxu sındırdılar. Azərbaycan cəmiyyətində şuxa getmək qorxunu, ağdama getmək qorxunu, zəngilana, qubatlıya getmək qorxunu sındırdılar. Yəni adi bir insan üçün bu çox önəmli bir məsələdir. Və orada da bu quruculuğun motivasiyasını yaratdılar. İnsan inandı ki, orada prezident bu tezisləri səsləndirirsə, bu fikirləri, bu layihə layihələri izah edirsə, demək bu artıq reallaşa biləcək bir gerçəklikdir və ona görə də insanların səfərbər olunması baxımından Çox böyük bir addım idi və mən hesab edirəm ki, bu quruculuq işləri, bər ərazilərin bərpa olunması məsələsi də bizim qələbəmizin növbəti mərhələsi kimi qiymətləndiriləcək və biz buna cavabınız o ərazidə yüksək səviyyədə məskunlaşma olacaqdı. Biz Ermənəndən orada çoxalmalıyıq, biz Ermənəndən orada güclü olmalıyıq, biz Ermənəndən orada daha mədəni Xalq olduğumuzu bir daha dünyaya göstərməliyik və bütün bu prosesi uduşumuz bunlardan çox asılıdır. Aha. Çox sağ olun Fazil müəllim, təşəkkür edirik, studiyamıza gəldiniz və suallarımıza cavablandırdınız. Prezident İlham Əliyevin son 3 ildəki fəaliyyətini Millət vəkili Fazil Mustafa ilə birlikdə müzakirə etdik. Sağ olun.